Günümüzdə övladının qayğısına qalan, onun inkişafını istəyən hər kəs uşağını kiçik yaşlarından doğru istiqamətə yönəltməyə çalışır. Bunun üçün ən yaxşı metodlardan biri övladlarınızı uşaq bağçalarına göndərməkdir. Sumqayıt şəhərində də kifayət qədər uşaq bağçaları fəaliyyət göstərir ki, onların da günün tələbləri səviyyəsində abadlaşdırılması ən ümumdə duran vəzifələrdən biridir. Hər kəsə məlumdur ki, gələcəyimiz olan körpələrin yüksək səviyyədə yetişdirilməsi, elmə, savada yiyələnməsi məhz bağçalardan başlayır. Sumqayıt şəhərində fəaliyyət göstərən əksər bağçalar elə bu prinsipi əllərində əsas tutaraq xidmət göstərirlər. Belə bağçalardan biri də 63 saylı Venera uşaq bağçasıdır. Sözü gedən müəssisə 1988-ci ildən körpələrin ixtiyarına verilib. Qeyd edək ki, burada 11 qrupda 250 uşaq var ki, bunların da təlim tərbiyəsi ilə 22 tərbiyəçi məşğul olur. Bu bir faktor ki, hər il mütəmadi olaraq bağçada əsaslı və cari təmir işləri aparılır. Müəssisə müasir standartlara uyğun olaraq bütün avadanlıqlarla təchiz edilib. Həmçinin burada təhlükəsizliyi təmin etmək məqsədi ilə kamera sistemləri də quraşdırılıb. Bağçanın müdirəsi Mehbara Məmmədova bildirdi ki, bu bağçada hər bir uşağın fərdi bacarıq və imkanlarını inkişaf etdirmək, eyni zamanda yaddaşın və diqqətin formalaşdırılması üçün məşğələlər, musiqi, rəsim dərsləri və əyləncəli və zehinli oyunlar keçirilir. Gülər Quliyeva, Firuz Adıgözəlov, Dünya TV.